Davam edirik əziz dinləyicilərimiz. Hal-hazırda qeyd etmək istəyirəm ki, nahar vaxtı proqramını dinləyirsiniz. 13-13-dür saatlarımız. Saat 14-ə kimi bizi dinləyəcəksiniz. Bununla bərabər mən onu da qeyd etmək istəyirəm ki, əziz dinləyicilərimiz, bugün proqramımızda bir mövzumuz var. Maraqlı bir mövzudur. Hər birimizin əslində belə deyək, maraqlandığımız bir mövzudur. Hər birimiz deməyək, ümumiyyətlə elə uşaqlarımız da istərsəmiz bu mövzu ilə maraqlanır. Biz böyüklər də bu mövzu ilə maraqlanırıq. Nədən danışacağıq? Bu barədə sizə məlumat verir. Deməli, günümüzün bir reallığından söhbət açacaq. İnternetdən. Daha konkret desək, mövzu haqqında sizə bir qədər geniş məlumat verim. İnternet bir çox, bilirsiniz, kompüter sisteminin bir-birinə bağlı olduğu, dünya səviyyəsində məşhur olan və davamlı böyüyən bir ünsiyyət vasitəsinə çevrilib həyatımızda. Deməli, 1970-ci illərin əvvəllərində Amerika Birləşmiş Ştatları Müdafiə Nazirliyi nüvə hücumlarından sonra əsgər bölümlərini və mərmi enişlərini izləyə bilmək üçün ARPANET adlı gizli bir layihəyə başlayır. Və o zamanlar heç kim bu layihənin bir gün internetə çevriləcəyini hətta ağlına belə gətirmirdi. İnternet məfhumu təbii ki, o zamanların insanların həyatında belə yox idi. ARPANET əvvəl universitetlər, sonra bizim dövlət quruluşları tərəfindən istifadə edilməyə başlandı, ardından Avropaya keçir və internet adı ilə tanınmağa başlayır. Gəlirik 10 il sonraya, 1980-ci illərə qədər daha çox e-mail, poçt və fayl transferi üçün istifadə edilirdi internet. İndiki vaxtda isə artıq hər sahədə ondan faydalanırıq. Məktəbli uşaqlarımız, şagirdlərimiz belə hər hansı bir mövzunun tam məğzinə varmaq üçün internetə müraciət edirlər. Biz evdar xanımlar, biz xanımların özü, hər hansı bir yemək haqqında məlumat əldə etmək istəyiriksə, bacarmırıqsa bu yeməyi və yaxud da daha yaxşı, daha dadlı hazırlamaq istəyirsə bunun özündə də internetdən faydalanırıq və yaxud da ki, elə bizim mətbəx nümunələrimizə aid olmayan yeməkləri internet vasitəsilə araşdırıb tapırıq. Oturduğumuz yerdə ümumiyyətlə internet bizim əlimizdən çoxdur. Zərərləri varmı? Təbii ki. Hər şeyin artığı zərər olduğu kimi, internetin də artığı zərərdir bizim həyatımızda. Nəzərə alsaq ki, təkcə biz istifadə etmirik. Orta nəsil, yaşlı nəsil internetdən istifadə etmir, həm də uşaqlar istifadə edir. Və hələ-hələ də üstə gələk, valideynin övladı göz altında saxlamaması, övlada nəzarət etməməsi internetin mənfiliklərinin övlada təsir etməsinə gətirib çıxara bilər. Bu da məsələnin ayrı bir tərəfidir. Biz bu mövzu haqqında proqramımızda əvvəllər söhbət açmışıq deyə mən bu mövzu haqqında daha konkret danışmaq istəmirəm. Bugün bilirsiniz, Naxçıvanımızda internet inkişaf eləyib, Naxçıvanda ümumiyyətlə rabitə texnologiyalar sayəsində çox mühüm irəliləşlərə, nailiyyətlərə nail olunubdur. Bəs internet burada hansı mövqedə dayanır? Bugün bunu araşdıracaq. İnternet həyatımızı ümumiyyətlə elektrik, mətbəx, telefon qədər dəyişdirib. Bu bir danılmaz faktdır. Yalnız bir ünsiyyət vasitəsi deyil, bir çoxumuz üçün gündəlik həyatın bir parçası halına gəlib artıq. Bu texnologiyanın köməyi ilə bir çox mövzu ilə əlaqədar məlumatı asan sürətdə varırıq, sürətli və etibarlı bir şəkildə çata bilirik. Naxçıvanımızda internet bizə bu imkanları sözsüz ki verir. Və bir məlumatı da vurğulamaq istəyirəm əziz dinləyicilərimiz, əgər Naxçıvanda internetdən söhbət açırıqsa, internetin səviyyəsindən danışırıqsa, deməli, söhbət gedir 2020-ci ildən, 2020-ci ilin mart ayının əvvəllərindən. Konkret olaraq vaxt söyləsəm martın 1-də ADSL, yəni asimetrik rəqəmsal abunəçi xətti nəzərdə tutulur bu və GPON, gigabit passiv optik şəbəkə nəzərdə tutulur. İnternet tariflərində endirim edildi. Hər birimiz artıq bu endirimlərdən 2 ilə yaxın bir müddətdir ki, bu ilin mart ayında, mart ayının 1-də artıq 2 il olacaq ki, endirilib bu tariflər. Deməli, bu endirimlərdən kifayət qədər yararlanırıq. Amma gəlin görək ki, axır vaxtlar 2021-ci ilin son aylarında demək olar ki, internet istifadəçilərinin əksəriyyəti internetin zəifliyindən şikayət edirlər. Bəs səbəb nədir? Artıq ortadan qaldırılıbmı bu problem? Proqramımızda bugün bunu işıqlandıracaq, internetə nəzər salacaq. Əslində, mövzuya biraz geniş yanaşacaq. Naxçıvanımızda internetin tarixindən tutmuş, ta ki bugünkü günə qədər internetdən istifadə hallarına artan tələbata qədər, tariflərinin endirilməsinə qədər, və mövcud olan problemin aradan qaldırılmasına qədər bu barədə ətraflı danışacaq. Söz yox, studiyamızda biraz sonra mütəxəssisimiz olacaq. Əslində, mütəxəssisimiz hal-hazırda mənim yanımda əyləşib. Sadəcə istəyirəm, bir qədər də intizarda qalasınız və əgər suallarınız varsa 545-0341 bizim telefon xəttimizdə dəstək götürüb zəng edə bilərsiniz. 060-545-0341 də bizim WhatsApp xəttimizdir ki, öz mobil telefonlarınız vasitəsilə bu WhatsApp xəttimizə yaza bilərsiniz. Və proqramımızda növbəti infamızı dinləyək, mütəxəssisimizlə studiyamızdayıq. Əziz
Əziz dinləyicilərimiz, davam edirik. Deməli, nahar vaxtı proqramını dinləyirsiniz. Bugün internetdən danışırıq. Naxçıvanımızda internet sizi qane edirmi? İnternet tariflərində aşağı salınma oldu. Bu sualı da sizə verək. Naxçıvanımızda internetdən istifadə edirsinizmi? Və bu internet sürəti sizi qane edirmi? Bu sualı da sizə ünvanlayaq. Və studiyamızın qonağı var. Naxçıvan Muxtar Respublikası Rabitə və Yeni Texnologiyalar Nazirliyinin əməkdaşı Aygül Mirzeyevadır. Aygül xanım, xoş gəlmisiniz studiyamıza. İşlərinizə uğur arzulayıram Aygül xanım. Çox sağ olun. Çünki elə bir sahədə ki, daim yeniləşmə olur və bu yeniləşmə ilə ayaqlaşmaq təbii ki, önəmlidir. Və biz bugün danışırıq internetdən. Naxçıvanımızda dünyanın hər yerində olduğu kimi internetdən artıq insanlarımız kifayət qədər istifadə edirlər. İş o yerə gəlib çatıb ki, hətta kommunal xərclərimizi belə elə olur ki, internet üzərindən ödəyirik, alış-verişimizi belə internet üzərindən edirik. Bu mənada internet həyatımızın ayrılmaz bir parçasına çevrilib, amma sui-istifadə etmək də təbii ki, elə biz təbii ki, sui-istifadəyə yol verməməliyik, çünki bu bir yerdə bizim sağlamlığımıza, düşüncə tərzimizə də təsir edə bilər. Bu məsələnin ayrı bir tərəfdə. Amma biz bugün danışacağıq internet istiqamətində bəzi problemlərdən ki, hansı ki, ötən ilin dekabr ayında da bu problemlər yaşandı və mən bildiyim qədərlə internet mərkəzində bu istiqamətdə müəyyən işlər görüldü. Bu problemin aradan qaldırılması istiqamətində söz yox, bu məsələyə toxunacağıq. Amma biraz bundan əvvəl mən internetin tarixini vurğuladım və qeyd elədim ki, internetin tarixi deməli ilk olaraq Amerika Birləşmiş Ştatlarından başlayıb 1970-ci illərdə. Artıq neçə ildir görün həyatımızdadır. Bu mənada düşünürəm ki, elə də uzun müddət deyil, təqribən heç bir əsr də tarixi yoxdur, 50 il, 50 il bəlkə də ötübdür. Deməli, bu 50 ildə internet bizim həyatımızın ayrılmaz bir parçası çevrilib, söz yox. Naxçıvanımızda da internet bir yerdən başladı. Deməli, Naxçıvanda internetin tarixi məsələsini əvvəlcə nəzər salmalıyıq. Naxçıvanımızda internetin tarixi nə zamandan başlandı, nə vaxtdan istifadə olmağa başlandı? Buyurun. Bəli, Sədiq xanım, sizin də qeyd elədiyiniz kimi, internet bəşər tarixində analoqu olmayan, heç bir vasitə ilə müqayisə gələ bilməyən bir fenomendir. Bəli. Yəni, heç bir texnoloji yenilik, yəni, heç kim bunu dana bilməz ki, heç bir texnoloji yenilik bəşəriyyət internet qədər dəyişdirib irəliyə apara bilməyibdir. Təbii ki, bu işdə ölkəmizdə həyata keçirilən tədbirlərin, dövlət proqramlarının rolu danılmazdır. Gəlsək, internetin Naxçıvan Muxtar Respublikası ərazisində yaranma tarixinə gəlsək, Muxtar Respublikada ilk dəfə internet 1999-cu ildə Naxçıvan Komputer Mərkəzində abunəçilərin istifadəsinə verilibdir. O zaman yalnız 8 abunəçi internetə qoşulma imkanı əldə etmişdi. Blokada şəraitində yaşayan Muxtar Respublikası əhalisinin beynəlxalq qlobal informasiya və telekommunikasiya şəbəkəsinə qoşulmasını təmin etmək məqsədi ilə 10 noyabr 2003-cü il tarixdə Naxçıvan Muxtar Respublikası Rabitə və İnformasiya Texnologiyaları Nazirliyi tərəfindən Naxçıvanda yeni internet provider xidməti, yəni naxçıvan.az-ı abunəçilərin istifadəsinə verilmişdir. Bununla da Naxçıvanla Azərbaycan, eləcə də dünya dövlətləri arasında olan informasiya blokadasına son qoyulmuş oldu. 2006-cı ildən isə internet xidmətinin adı naxinternet.az olaraq dəyişdirilibdir. Naxinternet.az Naxçıvan Muxtar Respublikası ən iri internet provider xidmətidir. Bu sahənin inkişafına isə xüsusi diqqət göstərilir, hamımıza məlum olduğu kimi. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin xüsusi sərəncamları ilə Naxçıvan Muxtar Respublikası Rabitə və Yeni Texnologiyalar Nazirliyinin və Naxçıvan Muxtar Respublikası İnternet və Yeni Texnologiyaların Tədrisi Mərkəzi yaradılması bu sahəyə göstərilən diqqətin əməli ifadəsidir. Bəli. Bu məqsədlə informasiya və kommunikasiya texnologiyaları sahəsində yeni infrastrukturun qurulması, müasir texnologiyaların tətbiqi istiqamətində Muxtar Respublikanın şəhər rayon mərkəzlərində və kəndlərdə bir sıra mühüm işlər görülür. Sakinlərin rabitə xidmətlərindən dayanıqlı, təhlükəsiz və keyfiyyətli istifadələri üçün yeni nəsil avadanlıqlar quraşdırılır və mövcud olan avtomat telefon stansiyalarına yeni platalar əlavə olunur və kommunikasiya şəbəkəsinin inkişafına dair bir sıra layihələr həyata keçirilir. Yəni, sizin qeyd elədiyiniz kimi, qısa bir zaman çərçivəsində internetin həyatımıza və Naxçıvan Muxtar Respublikası ərazisində həyatımıza qısa zaman çərçivəsində daxil olmasına baxmayaraq, 2022-ci il 12 yanvar tarixinə dək bu qədər belə deyək də mərhələli inkişaf yolu olubdur, yəni effektli inkişaf yolu olubdur ki, bu da bizim həyatımızda yəni, çox mühüm rol oynayır. Aygül xanım, bir məsələ
de var. Biz biraz bundan evvel gedirdik ki, ümumiyyətlə internet hayatımızda çok mühüm rol oynayır. Ve hatta evveler Amerika Birleşmiş Ştatlarından sonra Avropaya geldi çıxdı internet. Gərblilerin hayatında bir maraq oyandı. Daha sonra Asiya'ya geldi çıxdı. Ve indi günümüzde de bu bir reallıqdır ki, biz her birimiz gündelik hayatımızda ilə adi haberleri almaq için de internetten kifayet kadar istifadə edir. Bir mütəxəssis olarak mən sizden soruşmak istedim ki, ümumiyyətlə interneti hayatımızda hansı yerde görürsünüz? Ümumiyyətlə tarixə nəzər salsaq görərik ki, 1995-ci illərdə təxminən əhalinin 1%-dən az hissəsi internetdən istifadə edib. Sizin də qeyd elədiyiniz kimi, qərblilərin internetə daha çox meyli olubdur. Şübhəsiz ki, hazırda düzdür, planetin yarısının internetə qoşulmaq imkanı var və bu rəqəm hər saniyədə sürətlə artır. Bəli. Şübhəsiz ki, internet insan həyatının ən qiymətli ünsürü olan vaxta qənaətdə özünü göstərir. Çünki insanlar asanlıqla internet vasitəsilə informasiya mübadiləsi aparır, biznesini idarə edir, iqtisadiyyatını idarə edir. Dünya informasiya şəbəkəsi genişləndikcə kiçilir əksinə. Əksər mütəxəssislər bu fikrə gəlirlər ki, internet işə düşəndən sonra insanların həyatında böyük təsirə malik olub. Çünki bu şəbəkə asanlıqla əldə olunan və ən rəngarəng şəbəkədir, belə deyə cəlb edicidir. Mütəxəssislər bildirir ki, internetin işə düşməsi ilə dünya qloballaşıb və vahid bir mərkəzə kəndə çevrilib. Dünyanın bir başında olan insan, yəni asanlıqla digər başında olan insanla ünsiyyət qura bilir, rabitə əlaqəsi saxlayır, informasiya mübadiləsi apara bilir. Müasir dünyada internetin əsas xidmətlərindən biri və elm və araşdırmalar sahəsini əhatə edir. Yəni elə bilirəm bunu yani her bir yani insan qeyd edə bilər ki, internet hayatına daxil olan her bir insan qeyd edə bilər ki, yani övladlarımızın təhsildən istifadə edərkən belə yani internetsiz öz hayatlarını artık təsəvvür edə bilmirlər. Saysız belə ki, saysız təhsil müəssisələri, universitetlər internet vasitəsilə dünya ilə əlaqələr yaradır, informasiya mübadiləsi aparır. İnternetin ən böyük və şübhə doğurmayan xidmətlərindən biri insanların gündəlik bank əməliyyatlarını aparması, pul götürmələrini asanlıqla yerinə yetirməsidir. Yəni, başqa sözlə desək, insan bu texnologiya ilə tanış olmalıdır. Yəni, belə deyək, onun xidmətləri ilə belə acaq xidmətlərindən acaq olmalıdır ki, ondan faydalana da bilsin. Hazırda bir çox ticarət şəbəkələri, xidmət sahələri öz əməliyyatlarını hər kəsə məlum olduğu kimi internet vasitəsilə həyata keçirir. Yəni belə qənaətə gəlmək olar ki, yəni biz insanların həyatı demək olar ki, rəqəmsal texnologiyalardan asılı hala gəlibdir. Bir müqayisə edim. Deməli biz yanıma gəlir yeniyetmə vaxtlarımız idi və o vaxtlar internet Naxçıvanımıza yeni gəlmişdi. Dialogdan istifadə edirdi internetə qoşmaq üçün. Sözsüz o zamanlar belə dokunmativ telefonlar yox idi, ağıllı telefonlar yox idi və biz kompüterlər vasitəsilə internetə giriş edirdi. Çox da çətin, hələ də internetə qoşulursansa ev telefonundan istifadə edib danışmaq belə qeyri-mümkün idi. Götürdün dəstəyə danışmaq istəyirdinizsə internet avtomatik kəsilirdi. Bir də dialog vasitəsilə internetə qoşulmaq, yəni çox məşəqqətli bir iş idi. Real olaraq yəni konkret faktı qeyd etmək istədim, amma İndi günümüzün reallığına nəzər saldıqda ağlı telefonların çıxması, onların internetə qoşula bilmə qabiliyyətinin olması, Wi-Fi şəbəkələrinin çəkilməsi hər bir evdə artıq mən düşünürəm ki, dinləyicilərimiz bizi dinləyirlər. Kifayət qədər demək Muxtar Respublikada nə qədər ev varsa, demək artıq çox az bir ev qalar ki, orada internet olmasın. Bəli. Ən ucqardakı kəndlərimizdə belə artıq internetdən istifadə edənlərimiz var. İşimizi asanlaşdırır, söz yoxdur. Hətta biz maaşlarımızı bankomat kartları vasitəsilə ilə alırıq, sözsüz ki, plastik kartlar vasitəsilə müəyyən proqramları da telefonlarımıza yüklədiyimizdə kartımıza artıq nə vaxt pul oturub, bu pul hansı miqdardadır və yaxud da ki, ola bilər, belə deyək, hakerlər vasitəsilə və yaxud da ki, bu işlə məşğul olan insanlar vasitəsilə ola bilər ki, dünyanın başqa bir yerində, biz də təbii ki, burada bir rolumuz var, biz bu barədə danışmışıq, onu geniş danışmaq istəyirəm. Kartımızdan əgər oğurluq hadisəsi baş verirsə, dünyanın başqa yerində olan bir vətəndaşlar və insan tərəfindən, bunu belə biz artıq telefonumuzda görürük. Yəni, kifayət qədər internet bizim həyatımıza nüfuz eləyibdir. Bu da məsələnin başqa bir tərəfi. Amma burada toxunmaq istədiyim başqa bir məsələ də var. Əvvəllər tutalım ki, biz internet tariflərindən danışaq, internet qiymətlərinin aşağı inməsindən danışaq. Əvvəllər tutalım ki, biz 20 manatlıq internet yükləyirdiksə, mən konkret fakt olaraq demək istəyirəm. İndi biz həmin 20 manatlıq interneti 15 manat vasitəsilə ödəyirik. Yəni burada bir enmə var. Mən sizinlə bir qədər də bu barədə danışaq ki, hansı ki biz 2020-ci ildən bu
özü həyatımıza görməyə başlamışıq bu elməni. Buyurun. Biz yəni mən bayaq internetin inkişafından filan belə bəhs etdik, qeyd elədik. Yəni internetin ölkəmizdə müxtəlif qaya ərazisində inkişafının belə deyək başlıca səbəblərindən biri ölkəmizdə həyata keçirilən qeyd eləsək ki, dövlət proqramlarıdır ki, yəni səbəbindən biridir. Qeyd eləmək lazımdır ki, Muxtar Respublikası Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri tərəfindən bütün sahələrə olduğu kimi bu sahəyə də göstərilən diqqət və qayğının növbəti təzahürü olaraq Muxtar Respublikada əhaliyə göstərilən internet xidmətlərinin tariflərində konkret vaxt olaraq qeyd eləcək 2020-ci ilin martın 1-dən etibarən sürətdən asılı olaraq ADSL, yəni asimetrik rəqəmsal abunəçi xətti və GPON, gigabit pasiv optik şəbəkə internet tariflərində endirim olunubdur. Sizin də qeyd elədiyiniz kimi əvvəlki illə müqayisədə sürətdən asılı olaraq qiymətlərdə 25-50% aralığında ucuzlaşma müşahidə olundu. Tariflər demək belədir ki, yəni mən sizə qısa formada qeyd edeyim. ADSL və GPON-da internet tarifləri 1 megabit saniyə 12 manat, 2 megabit saniyə 15 manat, 3 megabit saniyə 18 manat, 4 megabit saniyə 20 manat, 5 megabit saniyə 25 manat, 6 megabit saniyə 30 manat və 8 megabit saniyə isə 40 manat məbləğində müəyyən olunubdur, təşkil olunubdur. Muxtar Respublikaya daxil olan internet kanalının həm sürətinin yüksəldilməsi, həm internet tariflərində ucuzlaşmanın həyata keçməsi, yəni ucuzlaşmanın baş verməsi internet istifadəçilərinin sayının daha da artmasına səbəb olmuşdur. Demək, ADSL-də demək qeyd elədiniz siz ADSL və GPON abunəçilər üçün yeni tariflərdə əvvəllər nə qədər idi qiymət? 12, 15, 18, 20, 25, 30, 40 təşkil edirdi ADSL-də. Təbii ki, megabitlərə görə dəyişir. ADSL-də hamısı artıq vahid bir qiymətdir. Bəli. 10 manat miqdarında müəyyənləşibdir. Amma GPON, yəni bizlər artıq Wi-Fi-dan istifadə edirik evimizdə, budur. GPON abunəçilər, yəni biz abunəçilər 12 manat ödəyirdiksə 10 manat ödəyirik, 15 manat ödəyirsə 10 manat ödəyirik. Burada da 10 manat, 10 manat, 10 manat bir dəfəlik qoşulma haqqı müəyyən olunubdur. Düzəliş vermir, yəni bir balaca düzəliş vermək istəyirəm ki, orada bir dəfəlik qoşulma haqqı olaraq 10 manat müəyyən olunur, lakin əldə olunan o internetin həcminə müvafiq olaraq, bəli, bayaq qeyd elədim ki, 1 megabit saniyə 12 manat, 2 megabit saniyə 15 manat və s. yəni sadaladığımız şəkildə tətbiq olunur və bu da belə deyək də internet istifadəçilərinin daha çox razılığına səbəb olubdur. Söz yox, razılığa təbii ki, qiymətlərdə emmə hər kəsin razılığına səbəb olur. Amma mən sizə belə bir sual verim. Naxçıvan əhalisi ümumiyyətlə ən çox hansı ödəniş növünə istifadə edir? 10 manatlıqdan mı, 15 manatlıqdan mı, 20 manat mı? Bu dəyişir mi insana görə? Belə deyim, əvvəllər 20 manatlıq məsələn 2 megabitlik internet istifadəçi, yəni istifadəçiləri daha çoxudur. Yəni həmin istifadəçilər indi hal-hazırda 15 manatlıq, belə deyim, 2 megabit saniyəlik interneti daha çox meyilli. Bir də bunu qeyd etmək istəyirəm ki, yəni bu fərqlənir. Məsələn, internetin hansı sahədə istifadə olması, məsələn evdə ümumiyyətcə yəni məişət həyatında belə deyək gündəlik həyatda sırf sosial şəbəkələrdən istifadə üçün nəzərdə tutulursa burada yüksək internet sürətinə yəni tələb olunur. Bəli. Yəni bu ola bilər ki elə bir sektor, elə bir sahə olur ki, orada internetə davamlı tələbat olur. Həmin hissədə isə artıq yəni daha çox bəli, bəli iş yerlərində daha çox yüksək tutumlu, yəni belə deyək də yüksək sürətdə internetə bəli megabit saniyə müraciət olunur. Ölkəmizdə elektron hökumət artıq sistemi formalaşdırılır və elektron hökumət portalı bizə nə verir, necə istifadə edilir, nə üçün yaradılıbdır? Hazırda bütün müxtəlif sülh ərazisində bütün yaşayış məntəqələri geniş zolaqlı internetlə təmin olunubdur. Telekommunikasiya sahəsində yeni texnologiyaların istifadəsi, xidmət şəbəkəsinin müasir standartlara uyğunlaşdırılması, müasir telekommunikasiya xidmətlərinin qurulması istiqamətində qeyd elədiyimiz kimi 20 miqyaslı layihələr həyata keçirilir. Respublika ərazisində rabitə əlaqələrinin tam kəsintisiz həyata keçirilməsində elektron hökumət, geniş zolaqlı internet, 4-cü nəsil xidmətlərin və digər informasiya kommunikasiya texnologiyaları sahələrinin icrasında əvəzsiz rola malikdir. Müxtəlif respublikada informasiya cəmiyyətinə keçid və elektron hökumətin formalaşdırılması elektron hökumət portalı üzərindən bir çox xidmətlərin həyata keçirilməsinə şərait yaratmışdır ki, belə ki, elektron hökumət portalı üzərindən rabitə, geniş zolaqlı internet xidmət haqlarının, elektrik enerjisi, qaz və su
qutudan istifadə haqlarının onlayn rejimdə ödənilməsi təşkil olunmuşdur. İstifadəçilərin portalda qeydiyyatın keçməsi avtomatlaşdırılmışdır və portalın təhlükəsizliyi ilə əlaqədar tədbirlər görülmüşdür. Dövlət orqanlarının elektron xidmətlərindən bir pəncərə prinsipi əsasında istifadəsinin təşkili məqsədi ilə dövlət orqanları xidmətləri portala inteqrasiya olunmuşdur. Naxçıvan Respublikasının Rabitə və Yeni Texnologiyalar Nazirliyi tərəfindən dövlət təşkilatlarına, idarə və müəssisələrə elektron post ünvanları və domen adları verilmişdir ki, həmin təşkilatların internet səhifələri hazırlanaraq qlobal şəbəkədə yerləşdirilmişdir. Həmçinin Muxtar Respublikada elektron imzanın tətbiqi üçün, yəni icazə versəyiz bu sahədə toxunardım, tətbiqi üçün server və digər texniki avadanlıqlarla da təmin olunmuşdur. Müraciətlərə əsasən vətəndaşlar, sahibkarlar, hüquqi şəxslər və dövlət qurumlarının müraciətlərinə əsasən elektron imza sertifikatı qanunverici işdə nəzərdə tutulmuş qaydada hazırlanaraq aidiyyatı üzrə istifadəçilərinə də təqdim olunur. Yəni nazirlik belə bir xidməti də həyata keçirir. Bir vaxtlar elektron imza da bizə uzaq bir reallıq kimi görünürdü. Yad ünsürü idi sanki, amma indi günümüzün də bir reallığına ayrılmaz bəli bir hissəsinə çevrilibdir. Yəni bununla bağlı da daxil olan müraciətlər də çoxdur. Yəni əldə etmək istəyən, yəni öz fəaliyyətini həyata keçirərkən istifadə etmək istəyən həm qurum olaraq, həm də sıravi, yəni fiziki vətəndaşlar tərəfindən, yəni fiziki şəxslər tərəfindən sistem müraciətlər çox daxil olur. Aygül xanım, internet mərkəzinin ümumiyyətlə internet saytının bir adını çəkək. Hansı bir internet saytı? Naxinternet.az saytıdır. Bu saytda nələr var ümumiyyətlə? Vətəndaşlar öz suallarına cavab tapa bilərlərmi bu saytda girdikləri zaman? Bəli, deməli Naxçıvan Respublikası İnternet və Yeni Texnologiyalar Tədrisi Mərkəzinin rəsmi internet səhifəsi naxinternet.az internet səhifəsidir ki, deməli bu əslində bu çox əhatəli hazırlanıb həmin səhifə, həmin səhifədə istifadəçilər üçün, internet istifadəçiləri üçün yaradılan bölmədə asimetrik rəqəmsal abunəçi xətti, yəni ADSL və gigabit passiv optik şəbəkənin, yəni GPON şəbəkəsinin yəni hansı şəbəkədən istifadə edirsə, abunəçilər həmin sayta daxil olaraq balansların artırılması xidmətindən, modemlərin qoşulması üçün istifadəçi təlimatlarından yararlana bilərlər, istifadə edə bilərlər. Eyni zamanda yəni əlavə, yəni kənara çıxma kimi qeyd etmək istəyirəm ki, internet və yeni texnologiyalar tədrisi mərkəzinin müəllimləri tərəfindən müəyyən sahələrdə həm müəyyən deməli Microsoft Office proqramlarda və grafik dizayn, web dizayn proqramları və digər sahələrdə dil üzrə müəyyən müəllimlər tədris proseslərini həyata keçirirlər ki, həm tədris haqqında, həm tədrisi həyata keçirən müəllimlər haqqında orada ətraflı məlumatlar yerləşdirilib. Eyni zamanda internet mərkəzin səhifəsində gündəlik baş verən yeni, yəni texnologiyalar sahəsində baş verən yeni işlər haqqında xəbərləri, məlumatları oradan əldə edə bilərlər, oxuya bilərlər və belə deyim də həmin internet səhifəsində abunəçilərin hər tərəfli şəkildə, yəni onların köməyinə çata bilən hər cür məlumatlar ətraflı şəkildə yerləşdirilib. Əlaqə bölməsi var, yəni əlaqə bölməsi yerləşdirilibdir. Bu qədər istəyirsə, yəni əlavə bir də ümumiyyətlə abunəçilər həm internet saytından, internet səhifəsindən əlavə, eyni zamanda burada da yəni qeyd eləyim, vətəndaşlar üçün, yəni insanlar üçün maraqlı ola bilər ki, yəni məlumatda olmayanlar ola bilər. 116 nömrəli məlumat sorğu məlumat xidməti də fəaliyyət göstərir ki, yəni real iş vaxtı rejimində istənilən vətəndaş və ya sakin, bəli, bəli, istənilən, yəni problemlə internetlə bağlı, təbii ki, problemlə bağlı müraciət edə bilərlər, öz sorğularına, müraciətlərinə operativ şəkildə cavab tapa bilərlər. Təbii ki, müraciətlər hər halda mən düşünürəm indiyə qədər çox olub, bundan sonra da təbii ki, insanlarımızın sualları bitən deyil, yenə də bu əlaqə vasitəsilə suallarını ünvanlayır və cavab tapa bilərlər. Deməli, biz danışdıq internet qiymətlərinin, tariflərinin aşağı endirilməsindən, internet saytında nələr var, ondan danışdıq. Mən ümumiyyətlə bir məsələyə də toxunmaq istəyirəm. Siz biraz bundan əvvəl qeyd etdiniz ki, veb saytların qurulması, onların müxtəlif dillərdə tərtibatı, dizayn xüsusiyyətləri, bunlar da internet mərkəzində həyata keçirilir. Müraciət edənlər varmı və ən çox müraciət edənlər kimlərdir? Bəli. Deməli bu barədə də müraciətlər daxil olur internet və yeni texnologiyaların tədrisi mərkəzinə. Müraciətlərə uyğun olaraq, yəni əsasən dövlət qurumları tərəfindən müraciətlər daxil olur ki, yəni rəsmi formada və həmin müraciət
məqsədlərə uyğun olaraq dövlət qurumlarının, müxtəlif idarə, müəssisə və təşkilatların web saytlarının hazırlanması, yenilənməsi, web və qrafik dizayn işlərinin yüksək səviyyədə qurulması da yəni internet və texnologiyaların tədrisi mərkəzin proqramçıları tərəfindən həyata keçirilir. Yəni ola bilər ki, həmin saytlarda hər hansı bir problemlər olsun, yəni ümumiyyətlə yəni saytın hazırlanmasından əlavə bu kimi problemlərin həlli ilə bağlı da müraciətlər daxil olur. Hər halda bu məsələyə də toxunmağı özümə borc bildim sizin vasitənizlə. Çünki ola bilər ki, kimsə beynində nəsə bir proqram var, qurdurmaq istəyir, amma əlindən gəlmir, təbii ki, internet mərkəzinə müraciət edə bilərlər, orada ona köməklik göstəriləcək. Gələk problemə. Biz qeyd elədik ki, Muxtar Respublikada ötən ilin son aylarında internetə bağlı bir sıra problemlər yaşandı. Nə mənada? İnsanlarımız, istifadəçilərimiz, internet istifadəçiləri internetin sürətinin az olmasından şikayət edirdilər. Yaxud da ki, elə olurdu ki, deyirdilər ki, kəsilmələr, qırılmalar var. Bu məsələyə aydınlıq gətirəcək, amma mən istəyirəm rejissorumuz Gözəl Romanı təqdim etsin. Efirdə dinləyicilərimiz qaçırmasınlar bu mövzu ilə bağlı söhbətimizi. Çünki internet məsələsində problemlər ortadan qaldırılıbmı və yaxud da hər hansı bir işlər görülübmü? Bu məsələ haqqında söhbət açacaq Gözəl Romanından sonra. Eləyirik siz dinləyicilərimiz, nahar vaxtı proqramını dinləyirsiniz. Deməli, Rabitə və Yeni Texnologiyalar Nazirinin əməkdaşı Aygül Mirzəyeva ilə həm söhbət olur. Aygül xanım, mən biraz bundan əvvəl qeyd elədim ki, danışacağıq internetdə mövcud olan problemlər, onların ortadan qaldırılması istiqamətində görüləşlərin artan tələbata uyğun olaraq hansı işlər görülüb, bu barədə mən istəyirəm söhbət açaq. Və yəni, bu mövzunun daxilində ötən ilin dekabr ayında insanlarımızın əksəriyyəti şikayət eləyirdilər ki, internetə kəsilmələr var, qırılmalar var, bəzən olur ki, istifadə eləyə bilirik, bəzən olur ki, elə Wi-Fi təbii ki işarəsi düşür telefonlarımıza. Həmin Wi-Fi işarəsinin yanında nida işarəsini görən dinləyicilərimiz var idi. Yəni şikayətlər olmuşdu. Mən bildiyim qədərilə internet mərkəzində bu istiqamətdə müəyyən işlər görüldü ki, həmin dinləyicilərimizin şikayətləri ortadan qaldırılsın. Qaldırılıbmı problem və artan tələbata uyğun olaraq hansı işlər görülüb ümumiyyətlə? Bəli. Bununla bağlı qeyd eləmək istəyirəm ki, həyata keçirilən tədbirlər və artan tələbat fonunda ötən il ərzində Naxçıvan şəhərinin bir sıra yaşayış məntəqələrində abunətlərin keyfiyyətli rabitə və internet xidmətlərinə istifadə eləmələri üçün yeni avtomat telefon stansiyaları quraşdırılır. Bir sıra yerlərdə az tutumlu mövcud avtomat telefon stansiyaları vardır ki, onlar yüksək montaj tutumuna malik yeni avtomat telefon stansiyaları ilə dəyişdirilir. Eyni zamanda müxtəlif tutan bütün yaşayış məntəqələrində mövcud avtomat telefon stansiyalarına ümumilikdə 182 internet platası əlavə olunubdur. Nəticə itibarilə müxtəlif respublika üzrə internet istifadəsinin tələbatının ödənilməsinə şərait yaradılır. Belə ki, 2021-ci il ərzində 6300-dən artıq abunət yüksək sürətli internetdə təmin olunmuşdur və sizin qeyd elədiyiniz kimi ötən ilə nəzərən internetin həm sürətində artım olmuşdur. Bunu yəni nəyə nəzərən qeyd eləyirəm? Yəni həm nazirliyə daxil olan, həm internet və yeni texnologiyaların tədrisi mərkəzinə vətəndaşlar tərəfindən daxil olan şikayətlərin, yəni müraciətlərin sayının aşağı düşməsindən, yəni belə qənaətə gəlirik ki, yəni belə nəticəyə gəlirik ki, deməli ki, həyata keçirilən tədbirlərin belə bir bəhrəsi olaraq görürük ki, artıq daxil olan şikayətlər müraciətlərin sayı aşağı düşmüşdür. Bəli, azalma olmuşdur. Hər halda bu istiqamətli işlər yenidə davam edir. Bəli, bəli. Yəni hər zaman əhaliyə göstərilən xidmətlərin, yəni yüksək səviyyədə rabitə xidmətlərinin göstərilməsi üçün davamlı tədbirlər həyata keçirilir. Yəni istər internetin xidmətinin yəni həyata keçirilməsində yaranmış problemlərin aradan qaldırılması ilə bağlı, istər yəni sürəti ilə bağlı, yəni, hər zaman belə deyim, diqqət mərkəzində bu məsələ saxlanılır və əhaliyə yüksək keyfiyyətli rabitə xidmətinin göstərilməsi üçün əlimizdən gələni edirik. Mən bir məsələni də aydınlaşdırmaq istəyirəm. Bəli.
Ümumiyyətlə, düşünürəm ki, dinləyicilərimizin də bu sual marağına səbəb olacaq. Olur, bir ay tutalım ki, internetin tarifində ödəmə etmirik. Bəli. Yəni, internetimiz artıq evdə olmur, Wi-Fi şəbəkəsindən istifadə edirik. Dinləyicilərimiz bəzən söylüyorlar ki, düzdür, mənim başıma bu problem gəlməyib, real olaraq bu faktı qeyd edelim. İşimizlə əlaqəli olaraq, təbii ki, internetdən gündəli həyatımızı istifadə edirik. İnsanlar var ki, internetin belə deyək, bir aylıq açdırmırlar. Və daha sonra şikayət edən dinləyicilərimiz var ki, bir aydan sonra internet xəttim əlimdən alındı. Mən yenidən müraciət etdim internet mərkəzinə ki, yenidən mənim evimə internet çəkilsin. Bu məsələyə bir aydınlıq gətirək. Qeyd eləmək istəyirəm ki, bununla bağlı bizə, yəni nazirliyə də, müəyyən internet və yeni texnologiyaların tədrisi mərkəzinə də müəyyən müraciətlər daxil olur və biz vətəndaşları məlumatlandırmağa çalışırıq ki, yəni insanlar evlərinə internet çəkdirən zaman onlarla qoşulma müqaviləsi imzalanır və həmin müqavilə belə deyim, bəlkə də problemlərdən biri odur ki, insanlar həmin müqaviləni oxumadan imza atırlar. Yəni həmin müqavilənin şərtlərində qeyd olunur ki, yəni internet aylıq, yəni istifadə müddəti o ki başa çatır, yəni artıq ki yeni haqq yəni ödənilməlidir. Bu halda ola bilər ki, belə deyək, nəzərdən mi qaçır və yaxud da hər hansı bir səbəbdən yəni ödəniş gecikdirilir. Bu halda artıq avtomatik olaraq xətt ayrılır. Yəni belə deyək, bu heç bir yəni şikayət əsaslı sayıla bilməzdə ki, yəni insanlar müraciət etsin və qeyd eləsin ki, bizdən xəbərsiz bir şəkildə. Yəni belə deyək, xəbərdarlıq öncədən olunmuş olunur. Müqavilənin şərtlərində həmin hal qeyd olunur və mən də insanları bu barədə diqqətli olmağa çağırıram. Əslində bu müqaviləni oxumamaq bizim belə təkcə deyək, internetlə bağlı problemimiz deyil. Ümumiyyətlə çox vaxt biz müqavilələri oxumuruq, hər hansı bir məsələ ilə olur olsun. Bu mənada mən də təbii ki, dinləyicilərimizə səslənərək vurğulamaq istəyirəm ki, nə olursa olsun, ümumiyyətlə qol çəkdiyimiz nə olur olsun, mütləq və mütləq oxumalıyıq, mənsə haqqında məlumat əldə etməliyik ki, hər hansı problemlə gələcəkdə üzləşdikdə haqqımızı da bilək və təbii ki, qarşı tərəfin haqqını da özümüz bilək ki, orada nə yazılıb, qarşı tərəfin və bizim haqqımız nədən ibarətdir. Təşəkkür edirəm Aygül xanım, studiyamıza gəldiniz. Və sonda bir məsələyə də toxunaq. Əlavə olaraq, ümumiyyətlə, ola bilər mən sizə hər hansı bir sualı ünvanlamadım, amma siz söyləmək istəyirsiniz. Bu, əlavə olaraq nəsə fikriniz varsa, buyurun. Bəli, yəni nəzərə alarsınız ki, mən Rabitə və Yeni Texnologiyalar Nazirliyinin əməkdaşı olaraq və bizim tabe müəssisəmiz olan İnternet və Yeni Texnologiyaların Tədrisi Mərkəzinin yəni həyata keçirdiyi tədbirlərdən, yəni yaxşı yönümlü belə deyək, tədbirlərdən bəhs eləmək istəyərəm. Yəni, bir neçə cümlə ilə ifadə eləmək istəyərəm ki, İnternet və Yeni Texnologiyaların Tədrisi Mərkəzində və filiallarında müxtəlif kurslarda təşkil olunur. Əlavə olaraq qeyd edim ki, həmin kurslarda iştirak edən dinləyicilərə kompüterin daxili və xarici qurğuları, onların iş prinsipləri, kompüterin proqram təminatı, əməliyyat sistemləri, antivirus proqramları barədə hazırlanmış slaytlar vasitəsilə ətraflı şəkildə məlumatlar verilir. Microsoft Windows əməliyyat sistemi, Microsoft Office internet və qrafik dizayn proqramları, eləcə də ingilis dili kursları üzrə dərslərin tədrisi davam etdirilir. Yəni bayaq həmin saytda olan o məlumatlar, yəni məlumatlardan bəhs eləmişdim ki, həmin məlumatlara əlavə olaraq bunu qeyd edeyim ki, yəni vətəndaşların da məlumatı olsun bu barədə. Bir də əlavə olaraq qeyd eləmək istəyirəm ki, yəni qeyd elədik ki, geçici olaraq qeyd edim ki, internet həyatımızın bütün sahələrinə geniş şəkildə nüfuz eləyibdir. Yəni fiziki və sosial imkanları məhdud olan insanlar da biz yaddan çıxarda bilmərik ki, həmin insanlar yəni əvvəl köhnə dönəmdə ənənəvi təhsil sisteminə bəhrələnə bilmirdilər. İnternet texnologiyalarının imkanlarına əsaslanan distant təhsil konsepsiyası isə bu problemləri tamamilə aradan qaldırır. Məsələn, sağlamlıq vəziyyəti məhdud olan insanlar, ictimai yerlərdə olması məhdudlaşdırılan insanlar və yaxud da əqidəsi buna yəni imkan verməyən insanlar ola bilər ki, onlar da internet vasitəsilə distant təhsilin imkanlarından istifadə edirlər ki, bu sahədə də həm internet yeni texnologiyaların tədrisi mərkəzi, həm də Rabitə və Yeni Texnologiyalar Nazirliyi tərəfindən təxirə salınmaz təhsil tədbirlər görülür. Bir sözlə yəni diqqətimizə çatdırın. Bəli, internet qeyd elədiyim kimi həyatımızın hər bir sahəsində var. Yəni belə deyək, hər bir sahəsinə toxunur yaxşı mənada. Amma çalışaq da zərərlərindən də uzaq olaq, övlaqlarımızı bizdən bu cəhətdən qorumalıyıq. Təşəkkür edirəm Aygül xanım. Mən təşəkkür edirəm, çox sağ olun. Minnətdarım. Sağ olun.